tarixdə ikinci belə bir hal yoxdur ki, bir gəlin bəy evinə yamaqlı paltarda gəlin köçsün. Belə bir şey yoxdur. Amma Həzrət Fatimə ömürdə bir dəfə bəlkə qiymətli libas giyinmişdi. Gəlinin libası nisbətən qiymətli olar. Qiymətli bir libasla Əlinin evinə köçür. Mən tarixdə görmüşəm, bir evdən digər evə gedən yolda baş verib bu hadisə. Yolda baş verib. Yolda bir fəqir yaxınlaşıb, deyib ki, mənə kömək eləyərsənmi? Hamıdan istəyib kömək, heç kəsdən səs çıxmayıb. Həzrət Zəhra ona deyib, deyən bir dəqiqə gəlirəm. Deyib, girib sahabələrdən birinin evinə, xanımlardan icazə alıb. Girib o evdə gəlinlik libasını çıxardıb, yamaqlı libası əyninə giyinib, gətirib öz libasını Allah yolunda ihsan eləyib. Səxavət bu qədərdir ki, toy günündə gəlinlik libasını ihsan edəcək qədər səxavət. Peyğəmbər gəlir, daxil olur, görür Zəhra oturub Əlinin evində, amma yamaqlı paltarda. Qızın paltarın hanı sadə təvazökərcəsinə cavab verir ki, atacan Allah yolunda verdim. Neçə yerdə bu sözü deyib, burada baxır, deyir, Əbuha fədaha, atası fəda olsun Fatimiyə.